من همیشه فخر etmişم. Bugün de fخر ederim ki من آذربایجانلیم. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və həmişə bizimlə birlikdə olan dünya azərbaycanlıları. Mən azərbaycanlıyam milli birlik yarışması efirdədir. İkinci Respublika Çempionatımızın növbəti oyunundayıq. Bugün ikinci onluğumuzun oyunları davam edir və yarışmamızın meydanı Ucar gənclərinin ixtiyarındadır. Azərbaycanı tanıdıqlarını və tanıtmağa qadir olduqlarını sübut eləmək istəyən gənc ucarlılar yarışmamıza artıq hazırdılar. Siz də əziz tamaşaçılar düşünürük ki, onlarla tanış olmağa hazırsınız. Elə isə tanışlıq. Dağlar Səmədli Əli Əliyev Türkan Abbasova Rasim Şirinov Tofiq İbrahimov Arif Məmmədov Lamiyə İbrahimli Hikmət Səmədzadə Aynur Məmmədova və Emin Məmmədov Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və təbii ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, əgər siz də yarışmamızın iştirakçısı olmaq istəyirsinizsə, bunu onlayn şəkilində edə bilərsiniz. Bunun üçün App Store-dan və Play Market-dən mən Azərbaycanlıyam Milli Birlik yarışmasının proqramını smartfonlarınıza yükləyib yarışmamıza onlayn şəkilində qoşula bilərsiniz.
Belə, indi isə əziz intellektuallarımız, iştirakçılarımız, sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı hər turun qaydaları haqqında mən sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, oyunçu bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcəyik. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Elə isə gəlin başlayaq. Diqqətli olun, seçim sualı. Bugünkü yarışmamızın bütün seçim sualları, seçim turlarımızın sualları Ucar rayonuna həsr olunub, yəni Ucar rayonuna bağlı olan suallardır. Sual belədir. Hazırda Ucar rayonu Respublikamızın mərkəzi hissəsində yerləşməsinə baxmayaraq, vaxtı ilə Şirvanşahların paytaxtı Şamaxı şəhərindən ən uzaq ərazidə yerləşdiyinə görə adının bu sözdən götürüldüyü ehtimal olunur. Bu hansı sözdür? Vaxt getdi. Lamiyə İbrahimli birinci olub. Lamiyə xanım, mikrofona zəhmət olmasa cavabınız? Fikrimcə bu ucqar sözüdür. Ucqar sözüdür. Bəli, bu ucqar sözüdür, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Lamiyə İbrahimlidir. Lamiyə xanım, buyurun. Lamiyə xanım, xoş gördük. Sizə uğurlar arzulayırıq və gəlin əvvəlcə sizdən tanış olaq. Tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verin. İbrahim Lamiyə, Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin birinci kurs tələbəsiyəm. Hobbilərimdən deyim, hobbilərim musiqi, qulaqasma və futbol izləməkdir. Maraqlarınızdır belə deyil. Bəli. Hobbi biraz başqa şeydir. Belə qısa və konkret. Bəli. Filologsuz, gələcəyin filologusuz deməli. Hansı Azərbaycan dili üzrə? Bəli, Azərbaycan dil və ədəbiyyat müəllimliyi. Lamiyə xanım, oyun turundayıq və oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyat və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və 9 suala ümumilikdə cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və sizə düşünməyə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, buyurun, keçək mövzu seçiminə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Lamiyə dil və ədəbiyyatı seçdi. Biz Lamiyənin dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Möhsün qırmızı lentlə bəzənmiş lövhəni Azərbaycan Respublikasının gerbini nümayəndələrə göstərdi. Bu cümlədə hansı cümlə üzvünün əlavəsi işlənmişdi? Vaxt getdi. Möhsün qırmızı lentlə bəzənmiş lövhəni Azərbaycan Respublikasının gerbini nümayəndələrə göstərdi. Buyurun. Tamamlığın əlavəsi işlənmişdir. Tamamlıq deyirsiniz. Bəli. Tamamilə doğrudur, tamamlıq. Növbəti sual. Tarixin müəyyən inkişaf mərhələsində bir-birinə əks olan ideyalar mübarizəsi şəraitində sənətkarların qruplaşmasına, ideya, əqidə, məslək və daha çox üslub cəhətdən birləşməsinə nə deyilir? Bax, getməsin. Ədəbi cərəyən. Ədəbi cərəyən. Düzdür. Və üçüncü sual. İlyas Əfəndiyev bu romanı 1976-1978-ci illərdə yazmışdı. Əsərin mövzusunu uşaq evində böyümüş iki gəncin taliyi, sevgisi, acılı, şirinli həyat səhifələri təşkil edir. Həmin gənclər həyatın çox sınaqlarından insanlıq simalarını itirmədən çıxırlar. Bu roman hansıdır? Sarı Köynə ilə Valehin Nağılı. Sarı Köynə ilə Valehin Nağılı romanı. Tamamilə doğrudur. Lamiyə xanım, bu üçüncü sualı idi dil və ədəbiyyatdan. Bu mövzu bitdi və növbəti mövzuya keçməliyik. Tarix və etnografiya olsun. Tarix və etnografiya olsun. Lamiyə xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 629-cu ildə imzalanan
Bizans-Sasani müqaviləsinə əsasən Albaniya hansı dövlətin hakimiyyəti altında qaldı? Vaxt getdi. Lamiya xanım, vaxt bitdi, buyurun. Sasanilərin altında qaldı Albaniya. Sasanilər dövləti, düzdür. Növbəti sual. Səfəvilərdə dövlətin hərbi qüvvələrinin əsasını Azərbaycan tayfalarından ibarət çərik adlandırılan xüsusi hərbi dəstələr təşkil edirdi. Bəs onlara rəhbərlik edən şəxs necə adlanırdı? Vaxt getdi. Qorçubaşı. Onlara rəhbərlik edən şəxs Qorçubaşı adlanırdı. Düzdür. Onu bilirsiniz, siz niyə vaxtından əvvəl cavab vermirsiniz? Fikirləşmək istəyir. Aha, dəqiqləşdirmək. Düzdür. Üçüncü sual tarixdən. 1918-ci il martın 14-də öz işinə başlayan bu konferans bir ay davam etdi. Konferansda Cənubi Qafqaz nümayəndə heyəti Brest-Litovsk müqaviləsinin Qafqaza aid olan maddələrinə etiraz etdi. Sözü gedən bu konferans hansı idi? Vaxt getməsin, Trabzon konferansı. Trabzon konferansı, tamamilə doğru. Beləliklə, Lamiya xanım, vəziyyət belədir. Sizin iki köməyiniz var və bir mövzu, üç suala cavab verməli olacaqsınız və bu mövzu... Ümumi mövzu olsun. Lamiya xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Xalq arasında İsfahan və ya Suhan halvası kimi də adlanan bu halvanı hazırlamaq üçün keyfiyyətli buğdadan istifadə etmək lazımdır. Bu hansı halva növüdür? Vaxt getdi. Cavabınız? Səməni halvası. Bu, səməni halvasıdır, düzdür. Növbəti sual. 7 əsas muğamlardan biri olan bu muğamın adının mənası doğru, dürüst, müstəqim və düzgün deməkdir. Qədim musiqişünaslar onu muğamların anası adlandırmışlar. Sözü gedən bu muğam hansıdır? Vaxt getdi. Muğamlarımızla tanışdığınız var? Varsa cavab verə biləcəksiniz. Doğru, dürüst, müstəqim, düzgün. Buyurun, muğamlarımızdan hansılarını tanıyırsınız? Rast, şur, seyigət, cəhərgət. Tanıyırsınız? Bəli. Tanıyırsınız. Baxın, doğru, dürüst, müstəqim və düzgün. Rast. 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 Bəli. Qəbul elədim cavabınızı. Sözü gedən bu muğam rast muğamıdır. Üçüncü sual. O da həm də 9-cu sualdır. Bəli. Azərbaycan filmləri ilə aranız necədir? Bizim milli kinematografımızdan. Heç yaxşı deyil. Heç yaxşı deyil. Bəli. Amma iki köməyiniz var. Amma heç yaxşı deyil ki, heç yaxşı deyil. Bilirəm. Amma ədəbiyyatla aranız yaxşıdırsa, roman əsasında çəkilən filmi bəlkə də biləcəksiniz. Sual belədir. Elçin Əfəndiyevin Ox kimi bıçaq romanı əsasında çəkilən film hansıdır?
Vaxt getdi. Bizim mərhum aktyorlarımız Şahmar Ələkbərov, Yusif Vəliyev, gözəl aktrisamız Amalia Pənahova oynayır orada, Rasim Balayev. Və Qurd Cəbrayıl obrazı var orada. Buyurun. Köməkdən istifadə etmək istəyir. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Qorxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, arxadan vurulan zərbədir. Orxan, Orxanın fikrincə bu filmin adı arxadan vurulan zərbə filmidir. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Yaxşı ki, qəbul edədiniz. Çünki bu, arxadan vurulan zərbə filmidir. Orxana da təşəkkürlər və təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Lamiya xanım, finalda sizə uğurlar arzulayırıq. Təşəkkür. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, artıq bir finalçımız var. Biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Ucar İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Emin Məmmədov birinci olub. Emin, buyurun. Mənim fikrimcə bu Aran iqtisadi coğrafi rayonu. Ucar İnzibati rayonu Aran iqtisadi coğrafi rayonunun tərkibində yerləşir. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Emin Məmmədovdur. Emin, buyurun. Emin, xoş gördük. Hoş geldiniz. Oyun turumuzda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və buyurun tamaşaçılarımıza özünüz haqqında məlumat verin. Məhməd Əmin Nizamoğlu 1997-də Ucar rayon Qarzalı kəndindən olmuşam. 2008-ci ildə Qarzalı kəndi İqtisadi Tam Orta Məktəbini bitirərək Ali Məktəbə sənət vermişəm. Baş Dövlət Universitetinin Jurnalistika Fakültəsinə daxil olmuşam. 2013-cü ildə həmin ixtisasdan məzun olaraq yenidən bir daha abituriyent olaraq bəxtimi sınayıb 2014-cü ildə Baş Dövlət Hüquq Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin fakültənin 4-cü kurs tələbəsiyim. 4-cü kurs tələbəsiniz. Bəli. Yəni siz həm jurnalistikanı bitirmişsiniz, həm də veteranam. Yəni jurnalist olmaq istəmədiyiniz üçün, yoxsa hüquqşünas olmaq istədiyiniz üçün, yəni ortada fikrimi dəyişdim. Aha. Amma iki diplom sahibi olacaqsınız. Bəs maraqlarınız? Futbolla maraqlanırsınız. Olsun. Emin, oyun turumuzun qaydaları yadınızdadır. Yəqin ki, gəlin keçək mövzu seçiminə. Buyurun. Dil ədəbiyyat olsun. Dil ədəbiyyat olsun. Olsun. Emin dil və ədəbiyyatı seçdi. Biz Emindən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Hamı, hər kəs, filan kəs... Bəzi sözləri əvəzliyin hansı məna növünə aiddir? Vaxt getməsin, qeyri-müəyyən əvəzlik. Qeyri-müəyyən əvəzlik tamamilə doğrudur. Növbəti sual. Xalqın gözü də, qəlbi də, vicdanı da sənsən. Səməd Vurğundan bir sitatdır. Bu misrada hansı köməkçinin hissəsi işlənmişdi? Vaxt getdi. Ehtiyac varsa. Xalqın gözü də, qəlbi də, vicdanı da sənsən. Vaxtı deyən dıraq. Mən dıraq. Bağlayıcı. Bağlayıcı. Bu misrada bağlayıcı işlənmişdi, düzdür. Və üçüncü sual. Hekayəti Yusif Şah əsəri ədəbiyyatımızda daha çox hansı adla tanınır? Vaxt getdi. Hekayəti Yusif Şah əsəri daha çox hansı adlı adlar? Dur, deyərlər olsa. Hekayəti sözü sizi yazıcıya yazıcı. Axunzadənin əsəridir. Axunzadənin əsəridir, bəli. Məşhur əsərlərindən biridir, belə deyil. Bilirəm, əsərdən məlumatım var. Axırda Şah yerinə qoyulan adam ölür.
Tamamilə doğrudur. Bəs bu əsər hansıdır? 4 il əvvəl olsaydı cavab verərdim asan. Amma 4 il əvvəl yox, biz indi oynayırıq. Hansı əsərləri var? Belə düzgün yoldasınız. Ona görə istədim sizə biraz belə kömək eləyim. Aldanmış kəvakib ola bilər belə. Aldanmış şəxsdir orada. Deməli cavabınız? Aldanmış kəvakib. Aldanmış kəvakib. Emin. Bu Mirzə Fətəli Axundzadənin Aldanmış kəvakib əsəridir. Düzdür. Görürsünüz, məntiqlə hər şeyi tapmaq olar. Əgər əvvəlcədən məlumatınız varsa. Bu üçüncü sual idi dil ədəbiyyatdan. Bu mövzu bitdi və növbəti mövzuya keçməliyik. Bunu bilirdik. Digər iki mövzu nə seçəcək yox. Siz iki diplom sahibisiniz, Emin. Burada o yoxdur. Burada o yoxdur. Burada, nə bilim... Mədəniyyət incəsənət. Tarix var. Sizin tarix profilinizdir. İstəmirsiniz. Yaxşı olsun tarix və etnografiya. Yox, yaxşı olsun deyəndə mən sizi yəni çağırmıram. Sadəcə olaraq xatırladıram ki, bizim mövzularımız var. Görürəm burada. Hə. Tarix və etnografiya. Olsun tarix və etnografiya. Amin, sizin iki köməkiniz də var. Tarix və etnografiya. Emin tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Baxaq görək, yadınızda nə qalıb? Sual belədir. Sacilər dövlətinin sonuncu hökumdarı kim olmuşdu? Vaxt getdi. Sacilər dövlətinin sonuncu belə. 9.41-də suqut edib, yerinə salar yaranıb. Heysam İbn Deysam. Deysam. Sacilər dövlətinin sonuncu hökumdarı deyirsiz Deysam olub. Qəbul edeyim cavabınızı? Elədim. Sacilər dövlətinin sonuncu hökumdarı Deysam olub. Bəli. Növbəti sual. 1473-cü il avqustun 1-də Ağqoyunlularla Osmanlılar arasında baş vermiş döyüş hansıdır? Bax, getdi. Əslində, asıl sualdır. Bəli. Malatya otluq beli. Dərk biləm çıxsın, özünə görəm. Mən Mahmudov Yusuf, Azərbaycan Turizm və Mənizmət Universiteti 1-ci kurs tələbəsi. Mənim fikrimcə 1473-cü il 1 avqust tarixində keçirilmiş döyüş Malatya döyüşüdür. Malatya döyüşü deyir Yusuf. Olsun Malatya. Yəni razılaşırsınız. Razılaşırsınız. Emin. Cümətdən istifadə edəyim sizə. Elə düzdür. İkinci cümət. Olsun Malatya. Malatya. Qəbul etdim. Emin, bu döyüşdə Ağqoyunlular qalib gəldi. Və bu 1473-cü ilin avqustun 1-də baş vermiş Malatya döyüşü idi, düzdür. Üçüncü sual. SSRİ Ali Soveti Rəyasət Heyətinin 14 aprel 1944-cü il tarixli qərarı ilə Cənubi Qafqaz müsəlmanlarının ruhani idarəsi yaradıldı. Onun ilk sədri kim seçildi? Vaxt getdi. Buyurun. İndi kimdir? İndi kimdir Qafqaz, Cənubi, yəni Qafqaz müsəlmanlar idarəsinin sədri? Şeyh Hüslam Allah Şükür Paşazadə. Şeyh Hüslam Allah Şükür Paşazadə indidir. Bəs 44-cü ildə o vəzifəyə kimi qoymuşdular da belə deyək? İstifadə edir. Nə? Köməkdən istifadə edir. Köməkdən istifadə edəmək istəyirsiniz. İndi soruşaq. Bilən var,
Hə, bilən yoxdur. Emin. Özünüz seçdiniz tarix etnografiyanı. Mən sadəcə olaraq dedim ki, bizdə. Köməkdən biri cəhazətdə dəyişib, sual dəyişmək qoysa çox gözəl olar. Çünki zal bəzən... Hətta. Yox, sualı dəyişmək... Seçimi versəz yaxşı olur. Yaxşı, bilirsiniz, oyunun qaydaları var. Sual çox çətin sualdır. Sual faktoloji sualdır. Mən çətindim. Sual sualdır. Fakt da faktdır. Səyid. Emin, cavabınız var. Şeyh Hüslam Səyid Ruhani deyədim. Şeyh Hüslam? Səyid Ruhani. Səyid Ruhani. Bəli. Sizcə var belə bir adam olub? Orada mən ağlıma elə gəlir ki, nəsə bilir. Ağlımıza elə gəlir. Emin, çox təəssüf. Bu, Şeyxülislam Ağa Əlizadə idi. Dediniz, ağlımız belə deyir, ağlım belə deyir, ağlımdan belə keçdi. Düz keçmədi, belə deyək. Çox təəssüf. Amma hər halda uğurlar sizə. Çox sağ olun. Təşəkkürlər. Buyurun. Biz Emin sizə gələcək kariyeranızda uğurlar arzulayırıq. Və hörmətli tamaşaçılar, keçirik növbəti seçim turumuza. Sual belədir. Mülahizələrə görə Ucar rayonunun adı Qədim Şirvanda yaşamış hansı tayfanın adından götürülmüşdür? Vaxt getdi. Arif Məmmədov birinci olub. Arif, cavabınız. Mənim fikrimcə bu Uçar tayfasıdır. Uçar tayfasının adından tamamilə doğrudur. Uçar. Əziz tamaşaçılar, növbəti iştirakçımız Arif Məmmədovdur. Arif, buyurun. Arif, uğurlar sizə. Çox sağ olun. Xoş gördük. Və gəlin sizinlə danış olaq, buyurun. Mən Məmmədov Arif, 1997-ci ildə Ucar rayonu Alpot kəndində doğulmuşam. 2014-cü ildə Ucar rayonu Alpot kənd 1 nömrəli tam orta məktəbi bitirib, 634 balından Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Xoş vaxtlarımda musiqi dinləməyi, futbol izləməyi xoşlayıram. Musiqi və futbol. Hansı musiqi? Əsasən klasik musiqi. Klasik Azərbaycan musiqisini xoşlayıram. Çox gözəl, çox gözəl. Və futbola marağınız? Normal, yəni əsasən izləyirəm. Oynamasam da izləməkdən çıxar edərəm. Nəzəriyyə baxımından oynamırsınız. Hansı komandalar azar keçdik? Əsasən Real Madrid. Real Madrid. Yaxşı komandadır. Arif, gəlin mövzu seçiminə keçək. 5 mövzumuz var, buyurun. İlk öncə dil və ədəbiyyatdan başlayaq. Bir ədəbiyyatdan başlayaq. Arif dil və ədəbiyyatı seçdi və biz Ariflə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Arif, özəlləşdirmək feilinin kökü hansı nit hissəsidir? Vaxt getməsin, əvəzlik. Hansı söz? Öz. Öz, əvəzlik. Tamamilə doğrudur. Növbəti sual. Açılan səhər həmişə ona görə gözəldir ki, günəş və işıq vəd edir. Mirzə İbrahimovdan sitatdır. Bu tabeli mürəkkəb cümlə, zərflik buda cümləsinin hansı növündə? Vaxt getməsin, səbəb. Səbəb buda cümləsinin, düzdür. Və üçüncü sual. Nizami Gəncəvi hansı əsərini Marağa hakimi Əlaəddin Körpə Arslana həsr etmişdi? Vaxt getməsin, yeddi gözəl. Tamamilə doğrudur, yeddi gözəl. Belə, dil ədəbiyyat bitdi. Buyurun. Növbət olsun tarix və etnografiya. Olsun tarix və etnografiya. Arif tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 1618-ci ilin sentyabrında Şah I. Abbasla Osmanlı sərkərdəsi Xəlil Paşa arasında sülh müqaviləsi hansı idi? Vaxt getməsin, Mərənd sülhü. Mərənd sülh müqaviləsi idi, düzdür. Növbəti sual. Xəlifə Xürrəmilərə qarşı ilk nizami ordunu neçənci ildə göndərmişdi? 819-cu ildə. Cavabınız? 819-cu il. 819-cu il, tamamilə doğrudur. Və üçüncü sual. İkinci Dünya Müharibəsi dövründə Reyxstagın alınmasında göstərdiyi rəşadətə görə Sovet İttifaqı Hərəmanı adına layiq görülən həm yerlimiz kim idi? Vaxt getdi.
qəhrəmanın adını tez-tez. Hüseyin Zavuddan başqa. Hüseyin Zavuddan. Reyxstagın alınmasında. Axır, yəni Berlinə qədər gəlib çıxmışdı və Reyxstagın alınmasında göstərdiyi rəşadətə görə bu ada Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Bu həmyerlimiz kimdir o? Cavabım Yusif Sadıqov. Yusif Sadıqov. Bu Yusif Sadıqov idi, düzdür. Tarix və etnografiya da bitdi, Arif. Və? Ümumi mövzu. Ümumi. Arif ümumi mövzunu seçdi. Biz Ariflə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı elan edilən şəhər hansıdır? Vaxt getdi. 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı elan edilən şəhər. Sizə bu Naxçıvan şəhərdir. Naxçıvan şəhəri. 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı, deyirsiniz, Naxçıvan şəhəri elan olundu. Və bu həqiqətən də Naxçıvan şəhəridir, düzdür. Azərbaycan kinosu ilə. Əla. Aranız necədir? Əla. Əla. Onu da sizin üçün növbəti sual. İnşallah. Evlənmək istəyirəm filminin digər adı nədir? Papaq. Tamamilə doğrudur. Və sonuncu, yəni oyun turumuzun sonuncu, 9-cu sualı. Bəs kino ilə aranız yaxşıdır, bildik. Bəs teatrla necədir? Əslində bilməlisiniz onu. Əslində yəqin ki, teatrın başlanması olar. Bu həm, necə? Yəqin ki, teatrımızın başlanması olar, ehtimal edirəm sual, amma onda inşallah olar. Bu həm ədəbiyyatımızdan, həm də teatrımıza aid olan bir sualdır. Sual belədir. Teatr səhnəmizdə oynanılan ilk əsər hansıdır? Vaxt getdi. Yəni, ümumiyyət. Sərab olar. Heç əsər. Ləncan da deyilər, amma vəziri sərabdır. Arif, sizdən yaxşı uyğuşunas Əslində, müstəndiq də ola bilərsiniz, o potensialı görürük sizdə. Çox sağ olun. Və teatr səhnəmizdə oynanılan ilk əsər hansıdır? Hekayəti Vəziri Sərab deyərdim. Cavabınızı eşitdim mən. Siz dediniz ki, bu vaxt gedən müddətdə, siz dediniz ki, Bu iki adda var. Hekayəti Vəziri Lənkəran da gedir. Ancaq bəzi ədəbiyyatlarda Hekayəti Vəziri Sərab da adlandırılır. Əsər olaraq, bu da əsəri soruşur, o Hekayəti Vəziri Lənkərandır. Amma elə əsəri soruşur. Aha, amma teatra qoyulanda Hekayəti Vəziri Sərab adı ilə qoyulub. Amma əsər olduğuna görə Hekayəti Vəziri Lənkəran əsəridir bu. Kimin əsəri idi? Mirzə Fətəli Axundzadənin. Mirzə Fətəli Axundzadənin. Nə vaxt qoyuldu? Qoyulduğunu bilirsiniz. Səhv eləmirəmsə 1872-ci il olmalıdır. 73-də tam səhniləşdirilib, amma 72-ci ilə başlanılıb. 73-də artıq qoyulub, səhv eləmirəmsə. Hətta o belə məlumat da var sizdə. Ayın tarixini də deyə bilərsiniz, həmin gün. Həmin gün Azərbaycanda Milli Teatr günü kimi qeyd olunur. Yox, onu da əkləyə bilmərəm. Onu da deyim sizə ki... Martın 23-ü yoxsa? Yox. Mart ayını düz tapmışsınız. Cavabınız... Hekayəti Vəziri xanı Lənkərandır, ya da Lənkəran xanının vəziri də deyirlər. Teatr günü martı 10-unda qeyd olunur, çünki həmin əsər 10 mart 1873-cü ildə teatr səhnəmizdə oynanılan ilk əsər kimi qoyulub və bu əsər Hekayəti Vəziri xanı Lənkərandır, düzdür. Arif, çox gözəl oynadınız. Hətta bu, deməli, tamaşaya aid olan ətraflı məlumatını da verdiniz ki, 72-ci ildə başlanılıb və 73-ci ildə... Həsən Bəy Zərdabinin deyərdim, bağışlayın sözünüzü kəsirəm. Hə, orada onun səhnələşdirməsində Həsən Bəy Zərdabinə böyük rol var, bilavasitə, yəni onun təşkilatçılığı ilə həyata keçirilib. Tamamilə doğrudur, tamamilə doğrudur.
Nə yaxşı ki, siz bizim mədəniyyətimizin və xüsusən də teatr mədəniyyətimizin tarixini bilirsiniz. Ona görə ayrıca təşəkkürlər düşür sizə. Buyurun, Arif. Siz finaldasınız, finalda görüşəcəyik. Uğurlar sizə. Çox sağ olun. Buyurun. Və biz, hörmətli tamaşaçılar, sonuncu seçim turumuza keçirik. Və sual belədir. Ucar rayonu hansı düzənlikdə, düzdə yerləşir? Vaxt getdi. Aynur Məmmədova, Aynur xanım, buyurun. Mənim fikrimcə bu Şirvan düzənliyidir. Şirvan düzü deyirsiniz. Şirvan düzüdür, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Aynur Məmmədovadır. Aynur xanım, buyurun. Aynur xanım, xoş gördük. Xoş gördük. Sizə oyun turumuzda uğurlar arzulayırıq. Və buyurun, təqdim edin özünüzü. Mən Məmmədov Aynur, ADU Universitetini oxuyuram. Dövlət və İslami münasibətlər ixtisasının birinci kurs tələbəsiyəm. Maraqlarım musiqi dinləmək və futbol izləməkdir. Və boş vaxtlarımda kitab oxuyuram. Boş vaxtlarınızda kitab oxuyursunuz. ADU Akademiyasının, yəni ADU Universitetinin tələbəsisiniz. Yəni gələcəyin diplomatı. Neçə bal toplamışdınız? 641. 641. Təsəvvür eləyək ki, siz ADU Universitetini bitirmişsiniz və o sistemdə, o sahədə başlamışsınız işləməyə və sizi hansı ölkəyə, belə deyək, səfir göndərirlər? Hansı ölkəni seçəcəksiniz? İspaniya. İspaniya. İspan dilini bilirsiniz? Xeyr, ingilisdən sonra istəyim İspan dilini öyrənməkdir. Aydındır. Onda azarkeşlik elədiyiniz komanda da yəqin İspaniyadan da hansı? Təbii ki, Barcelona. Barcelona. Aydındır. Aynur xanım, uğurlar arzulayırıq sizə və mövzu seçimi. Mövzu seçimi tarix və etnografiya. Tarix və etnografiya. Aynur tarix və etnografiyanı seçdi və biz Aynurdan tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Aynur xanım, 17-ci əsrin ikinci yarısında Azərbaycanda 200 dinar dəyərində olan və Səfəvi hökumdarlarından birinin adına uyğun adlandırılan sikkə hansı idi? Vaxt getsin. Vaxt getdi. Vaxt saxlaya bilərik. Saxlaya bilərik. Mənim fikrimcə bu Abbasi. Bu sikkə Abbasi sikkəsi idi, düzdür. Növbəti sual. Azərbaycan Respublikası İqtisadi Əməkdaşlıq Təşkilatına neçənci ildə üzv qəbul oldu? Vaxt getməsin, bu 1992-ci ildədir. Tamamilə doğrudur. Onu bilməlisiniz, dəmin. Və üçüncü sual. Bu döyüş 1492-ci il mayın əvvəllərində Baysunqurun qoşunu ilə Rüstəm Mirzənin qoşunu arasında baş vermişdi. Rüstəm Mirzənin qələbəsi və Ağqoyunlu taxtını ələ keçirməsi ilə nəticələnən bu döyüş hansı idi? Vaxt getməsin, bu Bərdə döyüşüdür. Bu Bərdə döyüşü idi, düzdür. Beləliklə, Aynur xanım, tarix və etnografiya bitdi, mövzunu dəyişməliyik. Növbəti seçim dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aynur dil və ədəbiyyatı seçdi, biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Yenə o bağ olaydı, yenə o qumlu sahil. Mikail Müşfiqin bu misrasında zərfin hansı məna növünə aid söz işlənmişdi? Vaxt getdi. Yenə o bağ olaydı, yenə o qumlu sahil. Buyurun. Zamanla tərzi hərəkətin arasından qaldım. Birini seçməlisiniz. Son qərarım zaman zərfi. Zaman zərfi. Zaman zərfi. Hansı sözdür o? Yenə. Yenə. Bu zaman zərfidir, düzdür. Növbəti sual. Axşam düşadüş idi, amma hava hələ də bürkülü idi. İsim Əlikzadədən sitatdır.
Bu tabirsiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi var? Vaxt getməsin, qarşılaşdırma əlaqəsi. Qarşılaşdırma deyirsiniz. Aha. Tamamilə doğrudur. Və üçüncü sual dil və ədəbiyyatdan 14-cü əsrdə yazılmış Fərhad Namə poemasının müəllifi kimdir? Vaxt getməsin, Arif Ərdəbili. Arif Ərdəbili. Tamamilə doğrudur. Aynur xanım, vəziyyət elədir ki, 3 sual qalıb, 1 mövzu, 2 köməyiniz var. Vəziyyət əslində yaxşıdır. Buyurun. Növbəti seçimim ümumi mövzu. Ümumi. Aynur xanım ümumi mövzunu seçdi və biz Aynurdan ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu mahnı məşhur sovet cizgi filmi olan Nu Pagodi'nin bir bölümündə Azərbaycan dilində səslənir. Bəstəkarı Qəmbər Hüseynli olan bu uşaq mahnısı hansıdır? Vaxt getdi. Köməyinizdir. Nu Pagodi multiplikasiya filminə baxmamısınız? Baxmışsınız. Bu çox məşhur bir faktdır. İndi daha çox Maşa və Ayə baxırlar, amma tarix dövründə və indi də çox populyar bir multiplikasiya filmidir. Buyurun, cavabınız. Cavabım köməkdən istifadə edə bilərəm. Köməkdən istifadə edə bilərsiniz. Buyurun, kim köməkləsin sizə? Maşallah, zalda kömək eləmək istəyən çoxdur. Arxadakı. Buyurun. Mən Paşayev Orxan, Baş Dövlət Universitetinin birinci kurs tələbəsiyəm. Mənim fikrimcə bu cücələrin mahnısıdır. Orxan, Orxanın fikrincə bu cücələrin mahnısıdır. Razılaşıram. Razılaşırsınız. Ümumiyyətlə, Nu Pagodi multiplikasiya filmi çox maraqlı bir və populyar bir multiplikasiya filmi idi. Orada Dovşan və canavarın mübarizəsindən bəhs olunur və Sovet estradasının populyar mahnıları bu filmdə istifadə olunub o mahnılardan. Seriyaların birində canavar düşür, deməli, toyuhininə düşür və orada nə mahnısı səslənir? Cücələrin mahnısı səslənir, düzdür. Hətta o filmdə, seriyaların birində Müslüm Magomayevin mahnıları da səslənir, amma bu seriyada cücələrin mahnısı idi. Növbəti sual. Həqiqi təxəllüsü ilə ana dilində şeirlər yazan Qaraqoyunlu hökmdarı kim idi? Vaxt getməsin, bu Qaraqoyunlu Cahanşah. Kim? Cahanşah. Cahanşah həqiqi. Cahanşah həqiqi, tamamilə doğrudur. Və sonuncu, 9-cu sual. Sual belədir. Yunan-Roma güləşi üzrə 1978-ci ildə Meksikada keçirilən dünya çempionatında dünya çempionu titulunu ilk dəfə hansı idmançımız qazanıb? Vaxt getdi. Belə. Sizin bir köməyiniz də var. Bu suala cavab vermək üçün siz bizim idmançılarımızı, idman tariximizi bilməlisiniz. Ümumi mövzu belədir. Əslində, mən də sizdən Barcelona komandasının oyunçularının adını sorsam, hamısını deyə biləcəksiniz. Eləmi? Ən çox sevdiyiniz oyunçu hansıdır? Messi-dir, yəqin. Messi və sonra Iniesta. Iniesta. Bu idmançı isə Azərbaycanlıdır. 78-ci ildə Meksikada bizə dünya çempionu titulunu qazanıb ilk dəfə. Və bu kimdir? Və sizin bir köməyiniz də var. Kömək eləyən olsa. A, var. A, buyurun, buyurun Orxan. Mən Paşayev Orxan, Baş Dövlət Universitetinin birinci kurs tələbəsiyəm. Bu fikrimcə Arif Niftəliyev. Orxan deyir ki, bu Arif Niftəliyevdir. Siz bu versiyayla razılaşa bilərsiniz, düzəldə də bilərsiniz. Buyurun. Aynur xanım,
Buyurun. Olsun, razıyım. Razısınız. Arif Niftaliyev. Kabul edeyim cevabınızı. Edim. Ettim. Aynur Hanım. Bu da bir faktoloji sualdı. Bilirsiniz, insanların konkret adı ve soyadı olur. Mən Orxanın sizə dediyi və sizin qəbul elədiyiniz cavabı düzgün qəbul eləyə bilmərəm. Niyə? Çünki soyad səhv deyildi. Arif idi, amma Niftaliyev yox, Niftullayevdi. Yəni ki, siz də mənlə razılaşırsınız ki, Niftaliyev və Niftullayev arasında böyük bir fərq var. Bu, iki ayrı bir soyaddır. Və sizin bu idmançımızla bağlı məlumatınız olsaydı, siz onu düzəldəcəkdiniz. Amma sizin heç bir məlumatınız yox idi. Burada anladım, nə fərqi var? Necə? Sizin familiyanız nədir? Aynur Məmmədova. Təsəvvür, mən sizi Səmədova desəm, siz həmin Aynur olacaqsınız, yoxsa? Ya da Məhəmmədova desəm. Deyəcəksiniz ki, Məhəmməd də Məhəmməd də Məhəmməd Məhəmməd sözündən götürülüb, nə fərqi var? Niftulla başqadır, Niftəli başqadır. Sizin cavabınızı düzgün cavab kimi qəbul edə bilmərəm. Çox təəssüf. Buyurun, Aynur xanım. Aynur xanım, üzülməyin, uğurlar sizə. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçımızla biz keçid alırıq final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız var. Lamiyə İbrahimli və Arif Məmmədov. Hörmətli finalçılarımız, finala, final turumuza gəlib çatmağınız münasibəti ilə hər birinizi təbrik edirik və hər birinizə də uğurlar arzulayırıq. Final turumuzun şərtləri, demək olar ki, seçim turumuzun şərtləri ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basırsınız. Kimin işığı birinci yansısa o cavab verir və düzgün cavab verirsə, həmin iştirakçı yarışmamızın qalibi elan olunur. Məncə, çox sadə şərtlərimiz var. Hazırsızsa, bu final sualı görüntülü sualdır. Gəlin, izləyək. Sən gecələr yat, ay qurban. Yat, bir bir ceyhan vurma. Yattım, yatmadım. Həməsə ağrım başındadır mənim. Sol qıza bələdsən, pastaryon qıza. Milliyə, nəyinə bələd olmalıyam onun? Çox şirin uşaqdır. Hə, indi mən sənə deyim, necə dəhşətli biri bilis, bardaş qurub oturub o uşağın içində. Milyonerdir, o şirin uşağın. Milyoner? Özü də necə? O evdə, qapıdan girən yerdə, sol duvarın dibində sandıq var. Nə saxlasa yaxsıdır o sandığın içində? İzlədiyiniz fraqment bəstəkarı Axşın Əlizadə olan bir filmdəndir. Kinopovistdəki hadisələr 2-ci Dünya Müharibəsi illərində Azərbaycan kəndlərinin birində gərgin zəhmət Ümumxalq Birliyi mühitində cərəyan edir. Bu kənddə hər bir evdə müharibənin nəfəsi duyulur. Qadınlar və uşaqlar cəbhəyə getmiş ərlərin, ataların, oğulların yerinə çöl işlərini görürlər. Quruluşçu rejissoru Rasim Ocağov, senari müəllifi İsa Hüseynov olan bu film hansıdır? Vaxt getdi. Arif Məmmədov birinci olub. Arif, cavabınız mikrofona zəhmət olmasın. Bu film Tütək Səsi filmidir. Bu film Tütək Səsi filmidir, deyirsiniz. Lamiyə xanım, siz heç cəhd eləmədiniz. Cavab bilmirdim ona görə. Dəqiq cavab versiyanız yox idi, ona görə basmadınız. Azərbaycanın çox şanlı kino tarixi var. Bizim Azərbaycan televiziyasında da tez-tez, mütəmadi olaraq mədəniyyət kanalında da Azərbaycan filmləri qızıl fondda, belə deyək, saxlanılan bizim filmlərimiz nümayiş olunur. Və Lamiyə xanım sizə bir tövsiyəm olacaq, mütləq onlara baxmaq lazımdır. Çox, həqiqətən çox gözəl filmlərimiz var, çox böyük sənətkarlarımız o filmlər üzərində işləyiblər.
həm rejissorlar, həm ssenari müəllifləri, həm aktyorlar, həm rəssamlar, həm də bəstəkarlar. Və onları tanımamaq çox pis haldır. Arif, tütək səsi dediniz. Əslində, sualın içində bütün ətraflı məlumatlar var və Tütək səsi əsəri İsa Hüseynovun əsəri əsasında çəkilib. Təbii ki, ssenari müəllifi də o özüdür. Quruluşçu rejissoru Rasim Ocağov böyük bizim həm rejissorumuz, həm də operatorumuz. Bəstəkar da Axşın Əlizadə məşhur bəstəkarımızdır. Rolları deyə bilərsiniz kim canlandırıb? Gördüyünüz mikrofonu zəmətiniz. Yox, bu aktyorları dəqiq bilmirəm. Düzdür, aktyorlar haqqında yəni, kifayət qədər məlumatım var, amma məhz bu aktyorlar haqqında məlumatım yoxdur. Yəni, düzdür, tanıyıram, amma yəni, konkret adlarını bilmirəm. Ekranda gördüyünüz aktyorlar bizim böyük aktyorlarımız, dahi aktyorlarımız Yusif Vəliyev və Məmməd Rıza Şeyxzamanovdur. Filmi isə Tütək səsi filmidir, düzdür. Təbrik edirəm sizi, Arif. Siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Çoroğlu Uverturasının sədaları altına. 1938-ci ildə yazılmış Çoroğlu Uverturası. Onu da bilirsiniz. Arif, təbrik edirəm sizi. Sizin hədiyələriniz, mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibi, bu diplom Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu notebook isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edeyim ki, siz bugün, bugünkü yarışmamızın qalibi kimi onluğun oyununda iştirak edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. Biz sizə uğurlar arzulayırıq və sizin ürək sözləriniz varsa, yəqin ki var, buyurun söyləyə bilərsiniz. Mən də öz növbəmdə bütün bu verilişin yaranıb ərsiyə gəlməsində rol olan hər bir şəxsə, işçi heyətinin ən adi bir nümayəndəsindən tutmuş ta televiziya rəhbərliyinə qədər hər kəsə dərin minnətdarlığımı bildirirəm. Aliyev müəllim, sizə də öz təşəkkürümü bildirirəm. Çox gözəl idarə edirsiniz. Həmişə televiziya önündən bu verilişi idarə edəndə, yəni həmişə burada oynamaq istəmişəm. Qismət də bu günəymiş. Yəni çox təşəkkürlər. Sizə də təşəkkürlər. Sizi də qələbə münasibəti ilə təbrik edirik və sağollaşmırıq. Çünki İkinci onluğumuzun oyununda siz o onluq oyunumuzun iştirakçısısınız. Və biz də sizi bir də təbrik edirik və uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Bax belə hörmətli tamaşaçılar. Bugün ucar intellektualları daha bir oyunumuzu belə sona çatdırdılar. Düşünürük ki, maraqlı oldu. Gənclərimizin vasitəsilə yeni məlumatlarla tanış olduq. Əlbəttə ki, bugünkü bilik mübarizəsi iştirakçılarımız üçün yalnız bilik sınağı deyil. O həm də məqsəd uğrunda gedən yoldakı çətinlikləri dəf etməyə öyrədən bir dərs idi. Məqsəd Azərbaycanı tanımaq və tanıtmaqdır. Biz daim oxumalıyıq, öyrənməliyik və təkmilləşməliyik. Bugünlük bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.